Naxçıvanın Türk dünyasının qapısı kimi dəyərləndirilməsi heç də təsadüfü deyil. Bu gün Azərbaycan-Türkiyə əlaqələrinin hər tərəfli inkişafında ə, mühüm rol oynayan Naxçıvan həm də Türk dünyasının birlik və həmrəyliyində xüsusi yer tutur. Elə bu baxımdandır ki, 3 oktyabr 2009-cu il tarixində Naxçıvan şəhərində Naxçıvan sazişinin imzalanması ilə Türk dövlətləri təşkilatı Məs burda Naxçıvanda quruldu. Sayın Cumhurbaşkanımız Recep Tayyip Erdoğan dediği gibi dünya beşten büyüktür. Bunu gösterebilmemiz için, bunu dünyaya gösterebilmemiz için Türk Birliği'ni inşallah hep birlikte çalışarak, mücadele ederek hep birlikte sağlamamız lazım. Bunu isteyenler olacaktır, istemeyenler olacaktır. Ama bu haklı mücadelemizdeki nasıl Azerbaycan'ın haklı mücadelesinde yanında olduk, bütün bu mücadelelerde birlikte olabilirsek, yüreğimiz tek yürek olursak bütün engelleri bütün zorlukları başarıyla aşacağımıza inanıyorum. Türk Devletleri Teşkilatı üzv ölkələr arasında qardaşlıq və qarşılıqlı güvən əsasında formalaşan siyasi, iqtisadi, ticarət, mədəni və hərbi əməkdaşlıq bütün türk dünyasının hədəflədiyi uğurlara birlikdə çatmasına, sahib olduqları bütün imkanları Türk Birliyini möhkəmləndirməsi üçün istifadəsinə xidmət edir. 90-lı illərdə Azərbaycan və digər türk cumhuriyyətlərinin bağımsızlığını qazandıqdan sonrakı süreçlərdə birgə yaşadığımız inişlə çığışdı, sorumlu dövrlər oldu, amma bu gün çox şükür geriyə dönüb baxdıqda başta Azerbaycan olmak üzere bütün Türk Cumhuriyetlerin inkişafını, gelişmesini, ekonomik, sosyal, kültürel gelişmesini böyle gururla izliyoruz. Azerbaycan'ı gururla izliyoruz. Azerbaycan'ın başarısı artık bütün Türk dünyasının, Türk devletlerinin moral kaynağı oldu. Dolayısıyla Türk dünyasının dört bir tarafında bu başarılar herkesin moralini yükseltiyor, hepimizin moralini yükseltiyor. 3 oktyabr 2009-cu ildə Naxtivan bəyanatnaməsinin imzalanması ilə türk dövlətləri arasındakı inteqrasiya proseslərində yeni mərhələyə addım qoyuldu. Üç il əvvəl Azərbaycanın 44 günlük vətən müharibəsindəki parlaq zəfəri ardından Türk dövlətləri təşkilatının yaradılması isə bu birliyi daha da möhkəmləndirdi. Bu gün Türkiyəyə qarşısında yeni hədəflər var. Zəngəzur dəhlizinin açılması təkcə Naxçıvanla Azərbaycanın qalan hissəsi arasında yox, eyni zamanda Türkiyə ilə Mərkəzi Asiya'nın türk respublikaları arasındakı gediş-gəlişi daha da asanlaşdıracaq. Ölkə prezidenti cənab Elməliyevin regionda və bölgədə həyata keçirdiyi mühüm layihələr bir zamanlar bizim ə, türk ideoloqlarının qeyd etdiyi dildə fikirdə birlik şüarı idisə, bu gün artıq bu ölkə prezidenti cənab Elməli tərəfindən yeni reallıqlara çevrilibdir. Yenə bir Qafqazda yeni reallıqların yaranması Mərkəzi Asiya ilə əməkdaşlığın formatına da öz təsirini göstərib. Belə ki, Zəngəzur dəhlizinin açılması Türk dövlətləri ilə tranzit əlaqələrinin inkişafına şərait yaradacaq. Nəqliyyat sahəsində yeni layihələrin həyata keçirilməsinə imkan verəcək. Orxan Qayibov, Yalçın Tahiroğlu, İhaməliyev, əziz televiziya xəbər.